31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və 1-2 yanvar yeni ilə bağlı bayram günləri elan edilib. Müvafiq olaraq 2023-cü il 31 dekabr bazar gününə təsadüf etdiyindən əmək məcəlləsinə əsasən iş və istirahət günlərinin yeri dəyişdiriləcək. 2024-cü il 3 yanvar tarixi qeyri-iş günü olacaq. Beləliklə, yeni ildə 4 gün ardıcıl qeyri-iş günü olacaq.